Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tosu Zəngilanlı kimi tanınan TikTokerin son görüntüləri yayılıb, oxu azın elde etdiyi məlumata əsasən video buzovnada keçirilən toy məclisində çəkilib. Belə ki, onun bir qrup şəxsin əhatəsində rəqs etdiyi görünür. Həmin görüntüləri təqdim edirik. Allah rəhmət eləsin. Amin.